İndiyə kimi Azəri Çıraq günəşli yataqları üzrə 496 milyon ton neft və 163 milyard kubmetr qaz hasil olunub. Energetika naziri Pərviz Şahbazov Amerika Birləşmiş Ştatlarında Əsrin Müqaviləsi 25 illik uğurlu fəaliyyət adlı tədbirdə bu barədə məlumat verib. Əsrin müqaviləsinin geosiyasi və geoiqtisadi əhəmiyyətindən bəhs edən nazir bildirib ki, Əsrin müqaviləsi çox mürəkkəb bir dövrdə milli lider Heydər Əliyevin qətiyyəti sayəsində imzalanıb. Ölkənin neft sektoruna yeni texnologiyaların 100 milyard dollardan çox sərmayənin cəlbi, yeni neft-qaz layihələrinin işlənilməsi, 146 milyard dollardan çox gəlir əldə edilməsi və neft gəlirlərinin sosial məsələlərə, xalqın rifahına, insan kapitalının və iqtisadiyyatın inkişafına yönəldilməsi 25 ilin nailiyyətləridir. Bu layihə ölkəmizi transmilli enerji və kommunikasiya layihələrinin müəllifinə, qlobal enerji təhlükəsizliyinin təminatında etibarlı tərəfdaşa çevirib. Xəzər dənizində beynəlxalq əməkdaşlığı və uzunmüddətli inkişafı təmin edib. Əsrin müqaviləsinin bu ardıcıl nəticələri Azərbaycanın dayanıqlı inkişaf məqsədlərinə doğru addımlarını möhkəmləndirir. Eyni zamanda Prezident İlham Əliyevin rəhbərliyi ilə hazırda həyata keçirilən çox şahəli dərin islahatlar kursu ölkənin gələcəyində də hər tərəfli və davamlı inkişafına güclü dəstəyi təmin edir. Energetika naziri Azərbaycanın enerji siyasəti kursunun həyata keçirilməsində xarici enerji şirkətləri ilə tərəfdaşlıq münasibətlərini və Birləşmiş Ştatların davamlı dəstəyini yüksək qiymətləndirib. Tədbirdə çıxış edən SOCAR-ın vitse-prezidenti Elşad Nəsirov bildirib ki, Azəri Çıraq günəşli yataqlar bloku dünyanın ən böyük yataqlarından biridir. Onun işlənməsi nəzərdə tutan Əsrin müqaviləsi qlobal əhəmiyyətli bir razılaşmadır. Bu layihənin önəmi ondan ibarətdir ki, bu müqavilə bizim ölkəmizin, bütün regionun həyatını dəyişdi. Xəzər regionundan enerji resurslarının nəqlini şaxələndirdi. Bunun ardınca Cənubi Qafqaz boru kəməri, TANAP və TAP kəmərləri çəkildi. Bütün bunlar 1994-cü ildə Azərbaycan xalqının liderinin qəbul etdiyi yeni neft strategiyası sayəsində mümkün oldu. Biz artıq onun bəhrəsini görürük və çox şadıq ki, Amerika institutları da buna önəm verir və Azərbaycanda neft sənayesinin inkişafının əhəmiyyətini vurğulayır. Neftinoy promişlənisti Azərbaycanı. Tədbirdə Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı sabiq səfirləri Robert Sekuta, Richard Morningstar və Azərbaycan Parlamentinin Beynəlxalq Münasibətlər Komitəsinin sədri Səməd Seyidov çıxış edərək, Amerika Birləşmiş Ştatları Azərbaycan əlaqələrinin bütün sahələrdə, o cümlədən energetika sektorunda inkişaf etdiyini bildiriblər. Rəsmi Vaşinqtonun Azərbaycanın enerji layihələrinə dəstəyi yüksək qiymətləndirilib. Bugünkü tədbirdə biz 25 il əvvəl imzalanmış Əsrin müqaviləsinin əhəmiyyətindən danışırıq. Amma eyni zamanda bu müqavilənin bütün regiona təsirini, regionda əlaqələri və rifahı artırdığını qeyd edirik. Bu yalnız Azərbaycana aid deyil, eyni zamanda Gürcüstan və digər ölkələrə aiddir. Eyni zamanda biz bugün bu razılaşmanı bir mega layihə kimi deyil, kiçik və orta biznesin inkişafına təsirindən də danışdıq. Əsrin müqaviləsi Azərbaycanın böyük nailiyyətidir. Eyni zamanda Azərbaycan və Amerika Birləşmiş Ştatları arasında 25 il ərzində əməkdaşlığı nümayiş etdirir. Biz hər zaman Xəzərin enerji resurslarının Azərbaycan üzərindən nəql edilməsi layihələrini dəstəkləmişik. Bu layihələr Azərbaycanın müstəqilliyinin zəmanəti kimi qeyd olunmalıdır və Azərbaycanın inkişafının əsas amilidir. Xəzər Siyasət Mərkəzinin təşkilatçılığı və Amerika Birləşmiş Ştatlarının yüksək səviyyəli hökumət nümayəndələrinin iştirakı ilə keçirilən tədbirə Birləşmiş Ştatların dövlət katibinin enerji ehtiyatları üzrə köməkçisi Francis Fennon, Amerika Birləşmiş Ştatları enerji katibinin müavini Mark Menezes, digər Xəzər region ölkələrinin dövlət rəsmiləri və enerji şirkətlərinin nümayəndələri qatılıblar. Vəfa Şəhlay, Rafiq Qurbanzadə, CBC-nin Vaşinqton bürosu.